Bugündən Quba rayon mərkəzləşdirilmiş kitabxana sisteminin təşəbbüsü ilə şəhərin mərkəzi meydanında Mütaliə Həftəsi adlı aksiya start verilib. Mütaliə Həftəsinin başlanmasına həsr olunan tədbirdə Quba rayon icra hakimiyyəti aparatının nümayəndələri, Xaçmaz Regional Mədəniyyət İdarəsinin rəsmiləri, yerli yazarlar və kitabxana əməkdaşları iştirak edib. Mütaliə Həftəsinin başlaması ilə bağlı ilk söz mərkəzləşdirilmiş kitabxana sisteminin direktoru Saməddin Nəsirova verilib. Rayonun mərkəzləşdirilmiş kitabxana sisteminin rəhbəri Mütaliə Həftəsinin keçirilməsinin əsas məqsədlərindən danışaraq bildirib ki, bu dəfəki Mütaliə Həftəsinin iştirakçılarını fərqli həftə gözləyir. Nəzərinizə çatdırmaq istəyirəm ki, Mütaliə Həftəsi adlı tədbir adından məlum olduğu kimi bir həftə müddətində iş saatlarında səhər saat 9-dan axşam saat 18-ədək açıq havada fasiləsiz olaraq rayonumuzun qonaqlarına və oxucu kontingentinə deməli mədəni kitabxana xidməti göstərəcəklər. Onu da qeyd eləmək istəyirəm ki, Mütaliə Həftəsi adlı tədbirdə bizim yerli yazarlar da iştirak eləyir. Bu tədbir çərçivəsində həftə ərzində yerli yazarların oxucularla görüşü, kitab təqdimatları və bir-birindən maraqlı digər tədbirlər də keçiriləcəkdir. Və ən maraqlısı ondan ibarətdir ki, bu Mütaliə Həftəsi adlı tədbirdə biz oxucular üçün, deməli, onların sərbəst şəkildə mütaliə etmələri üçün deməli, oxu zalı yaratmışıq açıq havada, oxucular oxu zalında rahat şəkildə mütaliə edə bilərlər. Və eyni zamanda bütün bunlarla yanaşı, onu da nəzərinizə çatdırmaq istəyirəm ki, bugünkü tədbirimiz digər tədbirlərdən fərqli olaraq, burada oxucuya hədiyyə adlı kitab sərgisi təşkil etmişik ki, bizim kitabxana tərəfindən bu tədbirdə iştirak edəcək oxuculara kitablar hədiyyə olunacaq. Və bildirmək istəyirəm ki, hər illə müqayisədə qeyd eləmək istəyirəm ki, oxucuların sayını biz artıra bilirik. Məsələn, 2011-ci ildən bu ilə kimi olan statistikaya nəzər salsaq görə bilərik ki, il be il keçirilən Mütaliə Həftəsi adlı tədbirdə biz xeyli sayda əlavə oxucu əldə edə bilirik. Tədbirdə çıxış edən Xaçmaz Regional Mədəniyyət İdarəsinin direktoru Nazim Ağayev kitabın real dəyərindən bəhs edərək bildirib ki, elm, texnika nə qədər inkişaf edir etsin, bütün bunlar kitablar sayəsində baş verir. Kitabın əhəmiyyəti barədə, kitabın insan bəşəriyyətindəki rolu barədə saatlarla, hətta günlərlə, mən deyərdim ki, illərlə danışsaq belə azdır. Çünki kitab elə bir qüvvəyə malikdir ki, bütün dünyada baş verən hadisələr, bütün yaradılan ixtiralar, görülən ən mükəmməl işlər kitabdan irəli gəlir, kitabı oxumaqdan irəli gəlir. Sonrakı çıxışlarda da kitabın cəmiyyətin inkişafında rolu haqqında danışılıb. Çıxışlardan sonra kitabxananın kiçik oxucularının ifasında ədəbi bədi kompozisiya olub. Hörmətim var, şanım var. Vətən mənə doğmadır, əzizdir canım qədər, qoy hər an uzaq olsun, vətəndən dərd kədər qəm. Üçləngi paylağım, gözümün ışığıdır, azadlıq yarışında doğan göz uşağıdır, üstündəki ay ulduz gəlir mənim xoşuma, ay üzüyə bənzəyir, ulduz onun qarşına. Üç rəngli bayaq bizə təsəllidir, dayaqdır, yolumuzun üstündə işıq saçan mayaqdır. Daha sonra kitab sərgisinə baxış olub. Aksiya çərçivəsində təşkil olunan mütaliə stolunda oxucular yeni kitablarla tanış ola biliblər. Yeni oxucuların qeydiyyat stolunda isə qubalılara kitabxanaya üzv olmaq imkanı yaradılıb. Bu ilki mütaliə həftəsini digərlərindən fərqləndirən bir fərqli özəlliyi isə kitabxananın daimi oxucularına hədiyyə olunacaq kitabların yer aldığı gürşənin də olmasıdır. Yerli və xarici yazarların mindən çox nəşrinin təqdim olunduğu aksiya həftənin sonuna dək davam edəcək. Aksiya çərçivəsində müxtəlif mövzularda sərgilər nümayiş etdirilir.